Salam olsun Hakk'ın yanında yer alıp Hakk'ı diyenlere. Hazırda Moskva şehrinden, Azerbaycan Respublikası'nın Rusya Federasyası'ndaki səfirliğin önünden durup danışıram. Məqsədim bura gəlməkdə hörmətli səfirlə görüşüb Elnara İntiqam qızının qətli ilə bağlı rayon prokurorluğunda, o cümlədən baş prokurorluğda bir çox qanunsuzluqlar və bu qətlin özbastır olunmasında lazımı adamların sərgilədiyi bir çox saxtakarlıqları, qanunsuz əməllərini hörmətli səfirimiz, çox hörmətli Ali Baş Komandana, Prezidentə çatdırsın və bizim xahişimiz əsasında onu xəbərdar etsin və bu işi, cinayət işini öz şəxsi nəzarətinə götürsün. İnanırıq ki, hörmətli Prezident bu işi şəxsi nəzarətinə götürməklə bu iş dərhal həllini tapacaq və rayon və ətraf rayonlarda bu kimi hadisələrdən əziyyət çəkənlər bu hallarla inanıram ki, rastlaşmaz. Bildirim ki, Lerik rayonunda, istər Lənkəran rayonundakı həkimlərin fəaliyyəti ilə Elnara İntiqam qızının ölümünü tezləşdirən səbəblər daxil olmaqla, məhkəmə tibbi ekspertizasının iş fəaliyyəti ilə, həkimlərin iş fəaliyyətinin ciddi araşdırılması ilə, o cümlədən aidiyyatı hüquq mühafizə orqanlarının sərgilədiyi qanunsuz əməlləri ciddi nəzarətə alıb, inanıram ki, istər cinayətkarlar, istər cinayətkarları himayə edən şəxslər qısa bir zamanda cəzalandırılıb, o cümlədən cinayətkarlar öz cəzalarını alacaqlar, ümid edirəm. Bildirmək istəyirəm onu da, çox böyük bir kütlə, Rusiyada yaşayan çayrudlular bu kimi hadisələrdən narahatdır. Şəxsən bu hadisə ilə bağlı dünən toplantımız oldu. Bura gəlib böyük bir kütlə müraciət eləmək istəyirdi, həm də ki, görüşüb şikayətlərini vermək istəyirdi. Mən hazırki durumu dövlətdə, Rusiya Federasiyasında olan vəziyyəti nəzərə alaraq, mən buna qətiyyən yox dedim və imkan vermədim ki, onlar da mənimlə bərabər burada gəlib iştirak eləsinlər. Odur ki, onlar yaxın zamanlarda vəziyyət düzələndən sonra onlar da gəlib öz əsaslı müraciətlərini eləyərlər. İnanıram ki, səsimiz gedib ölkədə çox hörmətli prezidentə çatsa bu məsələ anında həllini tapacaq və dövlətin onlara verdiyi vəzifələrdən və dövlətin nüfuzundan istifadə edib şəxsi maraqları üçün addımlar atmazlar. Bu dövlətə və dövlətçiliyincə zidd olan əməllərə son qoyulacaq və onlar bu arada bir ciddi ölçülər götürüləcək. Hələlik bu qədər. Mən başqa müraciətlərimi də eləyəcəm, başqa çıxışlarımı da eləyəcəm, amma başqa durumlardan, başqa yerlərdən. Xatırladım ki, mən bura gəlməzdən bir gün əvvəl mən baş prokurorluqda mühüm işlər üzrə İstintaq İdarəsinin rəisi ilə də görüşüb, onun da nəzərinə bir çox şeyləri çatdırdı və baş prokuror Kamran Əliyev ilə şəxsən görüşmək istəsək də buna bizə şərait yaradılmadı. İnanıram ki, çox hörmətli səfir ölkə başçısına hər şeyi məlumat versə, xəbər versə, bu iş tam ciddiyə alınacaq və buna bir son qoyulacaq və aidiyyatı adamlarının iş fəaliyyəti araşdırılmaqla buna bir hüquqi qiymət veriləcək. Hələlik bu qədər. Sağ olun.